bütün qalibiyyətlərin qazanıldığı bir yer var. O yer sənin sənətinə görə dəyişir. İstedadın, gücün, potensialın sənə imkan verir ki, sən qalib olursan. O, hər kəsə nəsib olmur. Sən olursan, özəl olursan, elə fərqliyinin bəzən fərqində olmasan da, olmasaq da, ucalarda dalğalandırdığın o bayraq sənin uğrunun nəticəsi olur. Elə insanlar təbii ki, yüzlərlə, minlərlə insanların içərisindən çıxır. Bəzən ana bətnində belə toxunuşlarıyla hiss elətdirir o anaya ki, mən idmançı olacam. Məmmədovların evində xəbərsizkən gələcəyin döyüşçüsü böyüyür. Özü kimi uğurları da tez böyüyür. Amma 35 yaşa kimi davam edir. Bugün isə 49 gündür bu döyüş səhnəsi onsuzdur. Soyuq dəymə adıyla öz ayaqlarıyla xəstəxanaya gedib, 3 gün sonra dünyasını dəyişən dünya və Avropa çempionu Xamis Məmmədovdan danışacaq. Xamis Rüstəmoğlu Məmmədov 1984-cü ilin iyunun 24-ü Sabirabad rayonunun Şıxsalahlı kəndində anadan olub. Elə həmin kənddə orta məktəbini oxuyub başa vurur. Daha sonra Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında oxuyur. Xamis elə uşaq vaxtlarından karatenin bir çox növləri ilə sambo, bayavoy sambo və güləşlə məşğul olur. O ana bətinində mən həmişə narahat olurdum ki, bu nədirsə mənə təpi vurur, yumruq vurur, kəllə vurur. Bu bilmirəm, niyə əvvəlki uşaqlar belə deyil bu. Məni belə narahat eləyirdi. 10 gün sonra o anam gəldi, yəni körpə uşaq. Gözümün qarşısında atam ona ad qoydu. Xamis. İlk eşitdiyim söz, ilk dəfə eşitdiyim ad Xamis. Yəni qeyri-adi səslənirdi. Qeyri-adi idi ilk dəfə mənim üçün, yəni 8 yaşında bir qız uşağı üçün. Sual verdim atama. Niyə üçün Xamis? Dedi, ona elə bir şəxsiyyətin adını qoyuram ki, ola bilsin ki, gələcəkdə tanınmış bir şəxsiyyət olsun. Onun uşaqlıq illərini yadıma salanda kədərlənirəm. Mənə gəlin, mən karateyə gedim, icazə ver deyəndə çox fikirləşdim, götür-qoy etdim. Onda Allah ona fitri istedad vermişdi, güc vermişdi, qüvvə vermişdi. O nəyə toxunurdusa, elə bildiyin ağac sənə toxunur, dəmir sənə toxunur. Uşaqlar ağlaya-ağlaya gəldi yəni mənim yanıma ki, Xamis məğvurdu. Ancaq baxırdım ki, elə adama toxunanda nəsə ağrı hiss etmiş. Məktəbin həyətində, meydançıda turnikə dırmaşırdı. Orada su çəni var idi, ora hovuz var idi, qorxurdum. Xəbər gələcək indi görəsən mənə nə oldu. Amma mən dərs keçə bilmirdim, fikrim qalırdı pəncərədən çöldə ki, nə baxçıçılar onu saxlaya bilirdi, nə də mən yanımda saxlaya bilirdim. Amma nəhayət ki, belə həmişə sevinirdim ki, heç nə olmur. Hər şeydən belə. Qələbə ilə qayıdırdı.
Hansı yarışa gedirdi, qələbə ilə qayıdırdı? Bir nəfər yaxınlaşdı mənə, müəllim idi, kişi müəllim. Soruşdu ki, müəllimə, Şıxsalahlı kəndindən siz məktəb, dedim, hə. Dedi, orada sizin kəndə bir dünya çempionu var, Xamis, tanıyırsınız. Əvvəl biraz duruxdum, dedim, hə, necə insandır? Dedim, qardaşımdır, mən onun bacısıyam. Duruxdu, dedi, doğrudan bacısısınız. Dedim ki, hə, evdə böyümənəm, ən kiçik qardaşımdır, ola bilməz. Dedim, necə yəni ola bilməz, mən onun bacısıyam, mən kiçik qardaşımdır. Doğma bacı qardaşsınız, öcək deyirsiniz. Dedim, yox, bir mənə gülməli gəldi. Bir qəribə his oyandı içimdə. Doğrudan deyir, Xamis Məmmədovun bacısısınız. Dedim, əlbəttə ki, dünya çempionunun. Bir anlığı elə bir ki, mən o ucaq insan elə bir anlığı elə bir qalxır yuxarı, qanadlanır. Bax, mən həyatımda ilk dəfə o fəxri qardaşımın onda hiss elədim. Qardaşım, yəni, o nailiyyətləri qazandıqdan sonra mən artıq özüm də dərk eləməyə başladım ki, hərənin özünü seçdiyi bir yol var. Yəni, mən nə qədər onun o seçdiyi yola mani olmaq istəsəm də, biraz fikirləşirdim ki, zədə ala bilər, xəsarət ala bilər, çox təhlükəli bir idman növü ilə məşğul olurdu. Narahatlıq hiss eləsəm də, amma sonradan mən gördüm ki, yox, bu özünün seçdiyi yol, öz yoludur və uğurlar qazandıqca da, nailiyyətlər qazandıqca da mən artıq onunla məcbur idim fəxr eləməyə. Dəfələrlə onun döyüşlərini izləyəndə, onun nailiyyətlərinə baxanda, istərsəmiz, nəyin kötüklərimiz biz olur, istərsəmiz, yəni o həyəzanı, o duyğuları, xoş duyğuları keçirir. Yəni hər bir, məncə elə bilirəm ki, insan öz qardaşının əldə etdiyi uğurlarla sevinər. Ukrayna idmançısı Nurmagomedova qalib gəlməyi hələ də gözlərimin qabağındadır. Saniyə onu məğlub elədi. Üç udara nakat vəziyyətinə sandı. Görünməmiş bir hadisə idi bu. Xamis həmin yarışda dünya rekordunu təzələyərək məğlub eləyir. Yəni 7 saniyə, 5 saniyə 7 udarına məğlub eləyir və onu nakdan eləyir. Onun məqsəd tullanaraq aldı boynuna, onu sport salda fırladı. Üzündən öpdü. Bayrağı atdı üstünə, Azərbaycan bayrağını qaldırdı. Onda məni ağlamaq tutdu. Ondan sonra Xamisin çempionu kariyerəsi qarışdı. Xamis Həbib Nurmagomedovla dostu idi. 15 il idi onlar ailəvi dostu idilər. Dəfələrlə gedirdi Dağıstanda, Həbibin atasının rəhbəri olduğu döyüş klubunda məşq eləyirdi. Atası da dəfələrlə Azərbaycana gələndə Xamisi tanıyırdı, Xamisə zəng eləyirdi. Xamis onu elə sərhədli keçməmişdən qarşılayırdı. Və gəlirdi, burada onların otel, qalmaq və s. problemlərin hamısını Xamis həll eləyirdi. Gedəndə də özü yola salırdı bunu. Xamisin Həbiblə vuruşması, ona qələbə çalması ilə bağlı mətbuatda bir çox yanlış məlumatlar gedib. Bunlar məni həqiqətən də narahat edir. Mən istəyərdim bir daha təkrar qeyd edim ki, Xamis Həbibin ailəsindən yaxın dost idi. Sadəcə olaraq Xamis peşəkar döyüşdə Həbiblə döyüşüb və Həbibə məğlub olub. O öz Amma qeyd etdiyim kimi, Xamis 15 illik həmin ailə ilə yaxınlıq olduğu üçün Həbibin atasının yanında məşqlərə gedir. Dağıstan çempionatında o Həbibi məğlub edir və hətta Həbib özü bu barədə özü də deyirdi ki, mənim ən ciddi rəqibim, vaxt ilə uduzduğum Xamis Məmmədovdur. Yəni, onda Həbib hələ o nailiyyətləri qazanmamışdı. Həbibin, yəni hər bir idmançının özünün yüksəliş dövrü var. Xamisin də idmanda qazandığı uğurlar
2005, 2006, 2007, 2008-ci illərdə onun bir idmançı kimi fiziki göstəricilərinin ən yüksək həddi olub. Yəni bu baxımdan istəyərdim ki, biləsiniz ki, Xamisin, yəni Həbibə peşəkənlikdə qalib gəlməsinə bağlı məlumatlar heç də düzgün deyil. Xamisin karyera həyatında uğurların ardı arası kəsilmir. Bu qalibiyyətlərdən biri onu Avropa çempionu edir, daha sonra isə dünya çempionu olur. Xamis Məmmədov peşəkar ringdə 20-dən çox döyüşdə iştirak edir. Onlardan cəmi 3-dən məğlubiyyətlə ayrılır. Xamis Məmmədovun gələcək planları yeni nəsil üçün sağlam və cəngavər idmançıların böyüdülməsindən ibarət idi. Gələcək xanislər yetişdirmək istəyirdi. 35 yaşında yarımçıq qalan həyatı kimi yenicə tikintisinə başladığı idman zalı da natamam qalır. Burada obyekti var, bəlkə də bilərsiniz. Orada sport sal tikilindi, tikildi, yarımçıq qaldı. Bakı şəhərində birinin təzə başlamış sportda, orada yarımçıq qaldı. Arzuları yarımçıq qaldı. O həmişə yaratmaq istəyir, xidmət eləmək istəyir xalqına, cavanlara, hamısına. Obyekt açıb, o obyektin arxasında orada bizə axır vaxtlarda rəhmət eləmişdən bir 4-5 gün qabaq belə deyək. Yığışmışdı ora, orada onun arxasında deyirdi ki, burada bir idman zalı açacağım burada. Uşaqları, yeni yetmələri bura cəlb edib, burada hazırlaşdırıb qabağa çəkmək. Arzum olardı ki, o sağ qarşıma gələndə gördüyüm an ona təbrik eləyərdim ki, yəni bu zalları tikdirdin, yəni arzuların həyata keçdi, yeni gələcək nəsillər üçün yeni xamislər yetişdirə bilərsən. Onu deyirəm də, həyat eşqi o qədər güclüdür ki, qurmaq, yaratmaq, qabağa getmək, əldə qələbə etmək, necə bayrağı qaldırmaq, vətəninə xeyirli bir iş görmək, lap elinə, obasına, hansısa xeyirli bir iş görmək də, ancaq bunun üçün çalışırdı. Elə bil ki, o həyat eşqinə doymurdu da belə bir işdə, işləməkdən. Yarım çıxdı. Xatirələri, xəyalları yarımçıq qaldı onun bir dənə. Arzuları ancaq idmanı inkişaf elətdirmək idi. Mən onu bilirəm. Xamis Məmmədov, sevə-sevə dilimizə gətirir ki, Avropa çempionuydu, dünya çempionuydu. Amma əfsuslar olsun ki, elə bir evdə, elə bir şəhərdə yaşayır ki, bunu yalnız görmək lazımdır. Xamisin övladlarıdır, Dəniz, bir də Rüstəm. Bu bizim Dəniz balamızdır. Çox utancaq, həm də çox dəcəl. Elə Dəniz? Yaxşı. Yaxşısan. Bu boynunda olanlar nədir bunlar belə? Medal. Medal, kimin medallardır? Mən. Kimin? Mənim. Sənin medallarındır. Sənə kim verir bu medalları? Bilməyəm. Ata. Ata. Ata deyirdi, sən gələcəkdə idmançı olacaqsan, mənim idmançı qızım olacaqsan. Hə. Ən çox hansını idmançılar görürdü gələcəkdə ki, hə, bu mənim davamçı olacaq deyə. İkisini də istəyirdi, ən çox. Yəni, qıza baxanda deyirdi, öz uşaqlığımı qızda hiss edirəm. Yəni, deyirdi, balalarım üçün yaşayıram, onların gələcəyi üçün yaşayıram. Xamis necə bir insan ki, yadaşısı qalır? Necə bir insan? Məsələn, hər, elə bir, hər kəsin atası özü üçün şirindir. Amma məndən soruşsalar ki, dünyanın ən yaxşı atası kimi Xamisi deyərdim. Öz atamdan da əvvəl Xamisi deyərdim. Aşqı ataydı. Uşaqları sevindirmək üçün hər yol ələ atardı. Yəni, balalar üçün birinci gəlirdi.
onda gördüyüm o atalığı, yəni hər kəs öz balasını istəyirdi. O amma tamam başqa istəyirdi. Gedəndə xəstə idi evdən. Qızdırmışdı, qızma üçün getdi. Yəni xəstəxanaya qalmaq üçün getməmişdi də. Dedi, gedim, baxdım qızması 39 keçir. Dedim, get, yəni qızdırmanı düşmək üçün iynə vursunlar, qayıt gəldi. Getdi, dedi, heç xəstəxanaya getməyəcəm. Bu görüm qonşularda, yəni mesistra tapsam, qızıma iynəsi vurdurum, yəni qızman düşsün, qayıdıb gələcəm. Getdi, üstündən bir saat keçdi, zəng vurdu, tay mən gələ bilməyəcəm, xəstəxanada qalmalıyam. Həkim mənə deyir ki, yəni evə çıxa bilmərsən, qalmalısan, xəstəxanada qalmalısan. Yəni ciyərlərində soyuq var, bəlkə soyuq götürüb səni. Qardaşı bilirdi, yəni qardaşı onu nə qədər məcbur elədilər, çıxmadı o xəstəxanada. Hamısı özü maşını sürə-sürə getdi o xəstəxanaya, amma ölüsə çıxdı. Bir gün qabaq görüşə bildiniz, yanına getdiniz, nə tanışdınız? Mən yanına getmirdim, yox, telefonda danışırdım. Yəni, burdan çıxanda gördüyünüz idi, ondan sonra görmüşdünüz. Görüntülü danışırdıq, amma getmirdim. Mən də xəstə idim, uşaqlar da xəstə idi. Həm də özü istəmirdi gedəm. Dedi, gəlmə, xəstəxanada, uşaqlar xəstədir, uşaqlara bax. Getmirdim, yanına qoymurdu mənə, icazə vermirdi gedəm. Amma axırıncı dəfə mənə bir şəkil göndərdi, yəni rəhmətə getməmişdi. Bir də zəng vurdu mənə, gecə yatmışdım, zəng vurdu. Axırıncı zəngi mənə vurdu. Dedi, dedi uşaqları sabah bazarlıq, hələ hər şey al, gör ürəkləri nə istəyir, yemirdilər heç. Kripə xəstəliyə görə. Al, yed, istir. Bir də dedi, yuxum gəlir, yatıram mən, sağ ol. Yəni, axırıncı sözü oldu. Hələ yol gözləyir, ana, ata niyə bir sağalmadı, gəlsin də sabun çıxasın anasına. Qız mənə hər gün onu deyir, atasın, oğlan başa düşür, qız elə deyəndə oğlan ağlayır. Ona bağlı başa düşür, o yox, qız başa düşmür, qız yol gözləyir, atasının yolunu gözləyir. Bu xəstəxanaya gəlişim mənə Hüseyn Dəryanı xatırladır. Yaxşı yadımdadır. Onun vəfatı bir müddət mənə o mənzərəni unutdurmamışdı. Hüseynə fərqli olaraq Xamis bura özü gəlmişdi. Son günlər səhhətində keçici bildiyi soyuq dəymədən az-az əziyyət çəksə də narahat olmur. Elə rahat şəkildə öz ayaqları ilə bura üstür. Burada tez sağalacaqsan, burada nə var ki, tezliklə övladlarının yanına dönəcəksən kimi ifadələr iki gün sonra tam əksini göstərir. Həkimlər Xamis Məmmədova pnevmoniya diaqnozu qoyur. Dünya çempionu elə burada. Sabunçu rayonunda yerləşən xəstəxanada dünyasını dəyişir. Əslər olsun ki, ailəsinin dediyinə görə Xamisin ölümündən saatlar sonra xəbər tutulur. Hüseyin kimi Xamisin də cəsədi buradan yola salınır. Dedi, atana bilməsin, bəs Xamis gedib xəstəxanadadır. Dedim, niyə? Dedi, getdi, iynə vurdursun, gəlsin evə. Həkim buraxmayıb ki, 10 gün yatmalsan burada. Dedim, qripə nə xəstəxana? Dedi, həkim deyib ki, olmaz, 10 gün xəstəxanada yatmalsan. Dedi, ancaq mənə deyib ki, Ülviyyə, atam anama demə. Atam anam xəstədir, narahat olmasınlar. Qripdir də, sistem qoşacaqlar, 3-4 günlük çıxıb gələcəm. Deyib, çox qalmayacaq. Mənə deyirlər, 10 gün yat, ancaq mən qalmayacaq.
baxışlarından da, danışığından da hiss edirəm. Mən onun çinində getmək istəyirdim qəbrə. Bura Sabirabadın Şıx Salahlı kəndidir. Kəndin tarixi Xamisin yaşından dəfələrlə böyük olmasına baxmayaraq, onun qazandığı böyük uğurlar nəticəsində bu kənd daha çox Xamis Məmmədovun adı ilə tanınırdı. Bu ev, demək olar, onun böyük boyabaş çatdığı evdir. Uzun müddət Bakıda qalmasına baxmayaraq, dünyasını dəyişdikdən sonra son mənzilə uşaqlıq xatirəsinin yaşandığı elə bu evdən yola salınır. Ömür dediklərin coşqun çay kimi tükürəyib, köpürüb hər zaman gedir. Ona bel bağlama o qədər desən, bəzən açılmamış gül, bağban gedir. Arxayın, arxayın gəzmə əsərsiz, deməsinlər halı pərişan gedir. Sən yarat, gedəndə yerlər söyləsin, dünyada nə gözəl bir insan gedir. Xamis yaratdı. Kişilərin balı var buruba. Sadalı balı var buruba. Gözəl otağı var buruba. Onun həyatında hər şey sürətlə inkişaf eləyirdi. Elə bil harasa tələsirdi. 11-12-13 yaşında qazandığı Azərbaycan çempionatlığı və eyni zamanda qaydasız döyüş üzrə Avropa və dünya çempionatlığı Xamis Məmmədov adını böyük hərflərlə Azərbaycan tarixinə yazdırır. Qısa ömür yaşayır Xamis. Elə 35 yaşında həm doğmaları, həm tələbələri, həm də uğurları ilə sağollaşır. Dilinizə gətirmək istəməsəydə bu ifadəni, amma məcburuq. Xamis Məmmədov həyatından bu qədər.